İyunun 6'sında Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu keçəcək, arabir tutulacaq, əsasən yağmursuz olacaq. Milli Hidrometeorologiya Xidməti bildirir ki, şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəzlənəcək. Temperatur gecə 16-19, gündüz 25-30 dərəcə isti, atmosfer təzyiqi isə 761 mm civə sütunu olacaq. Naxçıvan ərazisində də sabah yağıntı ehtimalı yoxdur. Havanın temperaturu 23-27 dərəcə isti gözlənilir. Azərbaycanın əksər rayonlarında hava yağıntısız keçəcək, lakin gündüz dağətəyi və dağlıq rayonlardan başlayaraq bəzi yerlərdə havanın yağıntılı olacağı, ayrı-ayrı yerlərdə qısa müddətə intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi, gecə və səhər duman olacağı bildirilir. Mülayim şərq küləyi əsəcək. Temperatur gecə 15-18, gündüz 26-31, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq.